halam hər vaxtınız xeyir. Xəbər portalı kanalına abunə olun və bildiriş zəngrovunu açın ki, ən son xəbərləri izləyə biləsiniz. Xəbərə keçməzdən qabaq videonu bəyənin və zəhmət olmasa videonu izləyərək yorumlarda fikirlərinizi bildirməyi unutmayın. Ramin Nəmiq oğlu Quluzadə Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Naziri vəzifəsindən azad edilib. Oxir24.com xəbər verir ki, bu barədə prezident İlham Əliyev sərəncam imzalayıb. Reşad Nəbi oğlu Nəbiyev Azərbaycan Respublikasının Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Naziri təyin edilib. O x24.com xəbər verir ki, bu barədə prezident İlham Əliyev sərəncam imzalayıb. Ermənistan hökuməti Vardenis Ağdərə yolundan istifadə etmək üçün Azərbaycanla danışıqlar aparır. Oxu24.com modernaza istinadən xəbər verir ki, danışıqlar Moskvanın vasitəçiliyi ilə həyata keçirilir. Yolun böyük hissəsinin Azərbaycan nəzarətinə qaytarılmasından sonra rəsmi Yerevan yoldan müəyyən qrafik üzrə istifadə etmək icazəsi istəyib. Bundan əvvəl keçmiş Ağdərə rayonunun Drambon kəndinin sakinləri Rusiyalı sülmərəmlərdən Ermənistana gedib gəlmək üçün həmin yoldan istifadə etmək istədiklərini bildirmişdi. Cənubi Qafqazda nəqliyyat kommunikasiyalarının inşasının müzakirə edilməsi üçün Azərbaycan, Rusiya və Ermənistan baş nazirlərinin müvəffəllərinin görüşünün vaxtı məlum olub. Ox24.com-un xəbərinə görə, bu barədə RBC Rusiya və Ermənistan hökumətindəki iki mənbəyə istinad edə məlumat yayyıb. Məlumatə görə görüş yanvarın 27-sində Rusiyanın paytaxtı Moskva şəhərində keçiriləcək. Məlumatda bildirilib ki, üçtərəfli görüşdə Azərbaycan tərəfindən Şahin Mustafaev, Rusiyadan Aleksey Ovi Çox. Ermənistandan isə Miqir Qriqoryan iştirak edəcəklər. Qeyd edək ki, yanvarın 11-də Moskvada Azərbaycan, Rusiya, Ermənistan liderlərinin görüşünün yekunları ilə bağlı baş nazirlərin müvəffəllərindən ibarət üçtərəfli işçi qrupunun yaradılması qərarı alındı. hesab edirəm ki, hər il olduğu kimi bu il də belli faiz müəyyən edildikdən sonra fevral ayı ərzində pensiyaçıların pensiyaları indeksləşdiriləcək. Fevralın ödənişi aparılan zaman pensiyaçılar fevral ayının pensiyasını həm də yanvar ayına üzrə hesablanmış artımla birlikdə alacaqlar. Ox24.com xəbər verir ki, bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Sosial Təminat Siyasəti şöbəsinin müdiri bəbək Hüseynov deyib. Onun sözlərinə görə indeksləşdirmə yanvarın 1-dən hesablanacağı üçün artım da yanvar nın birindən hesablanacaq. O, yanvar artımlarının fevral ayının pensiyası ilə birlikdə bank hesablarına köçürüləcəyini açıqlayıb. Hər il pensiyaların sığorta hissəsi ötən ildəki orta aylıq əmək haqqının artım faizinə uyğun olaraq indeksləşdirilir. 2020-ci ildə 2019-cu ilin yekunla əsasən indeksləşdirilmə 16.6% olub. Pensiya kapitalı isə ötən ilin inflyasiya faizinə uyğun olaraq indeksləşdirilir. Bu ildə indeksasiya olunacaq yaxın günlərdə indeksasiya qiymətləri ilə bağlı cəmiyyətə açıqlama veriləcək.

Azərbaycan Azvision xəbər və təhlil saytı ilə Çinin Sinhu informasiya agentliyi arasında əməkdaşlıq sazişi imzalanıb. Sazişə görə tərəflər rus və ingilis dillərində operativ şəkildə informasiya, foto həmçinin video materialların mübadiləsini həyata keçirəcəklər. Sazişi Azvision MMC-nin direktoru Vüsal Məmmədov ilə Sinhu agentliyinin Asiya-Avropa bürosunun rəhbəri Fan Weiqo imzalayıblar. Azvision.az-ın 8 dildə operativ xəbərlər paylaşdığını deyən Vüsal Məmmədov bildirib ki, Çinli Azərbaycanın arasında media sahəsində aktiv əməkdaşlıq günün tələbidir. Anlaşmamız informasiya mübadiləsinin effektivliyinin artırılmasına, bu isə öz növbəsində hər iki ölkədə digəri haqqında daha dolğun və ətraflı təsvirin yaranmasına səbəb olacaq. Bu tərəfdaşlıq birgə layihələr həyata keçirmək üçün də geniş imkanlar yaradır. Xinhuanet Nasya Avropa bürosunun rəhbəri Fan Weiguo isə deyib ki, Xinhuo hazırda bütün dünyada geniş əməkdaşlıq şəbəkəsi qurmağa çalışır. Biz Azərbaycanı Qafqazdakı vacib bölgələrdən biri kimi baxırıq. Ümid edirik ki, Azvision ilə əməkdaşlığımız getdikcə genişlənəcək, yeni sahələri də əhatə edəcək və gələcəkdə Çin və Azərbaycan mediyası arasında işbirliyi üçün geniş imkanlar yaradacaq. Həmçinin bu əməkdaşlığın ölkələrimiz və xalqlarımız arasındakı dostluğun daha da dərinləşməsinə fayda verəcəyinə inanırıq. Bu gün nəqliyyat sektorumuz həm müasirdir, həm də ölkə qarşısında duran vəzifələrə icra etməyə imkan verir. Müsavat kommun məlumatına görə bunu prezident İlham Əliyev yanvarın 26-sında Rəşad Nəbiyevin nəqliyyat rabitə və Yüksək texnologiyalar naziri təyin olunması ilə əlaqədar video formatda qəbul edərkən deyib. Prezident bildirib ki, eyni zamanda bu sahəyə qoyulan milyardlarla dollar səviyyəsində sərmayələr artıq bizim qeyri neft iqtisadiyyatımıza öz müsbət təsirini göstərir. Nəqliyyat sektoruna qoyulan sərmayələr 1 2 ilə, hətta 5 10 ilə yeri qayda sərmayələr deyil. Bu uzunmüddətli sərmayədir. Bu sərmayələr insanların rahatlığına və ölkənin uzunmüddətli dayanıqlı inkişafına nail olmaq üçün qoyulub. Digər sahələrə gəldikdə, burada da müsbət dinamika tərəqqi var. Hesab edirəm ki, Azərbaycan rabitə və yüksək texnologiyalar sahəsində bölgədə mərkəzi rol oynayır. Təsadüfi deyil ki, artıq dünya miqyasında böyük nüfuz qazanmış Bakutel sərgisi ənənəvi olaraq Bakıda keçirilir. Beynəlxalq telekommunikasiya İttifaqın rəhbərləri ilə mənim çoxsaylı görüşlərim onu göstərir ki, bizdə bu sahəyə qoyulan investisiyalara və gətirilən diqqətə beynəlxalq təşkilatlar tərəfindən yüksək qiymət verilir. Hesab edirəm ki, biz ölkə daxilində rabitə sahəsində bütün əsas məsələləri həll etmişik. İnternet istifadəçilərinin sayı 80%-dən çoxdur. Hər kəs bilir ki, Azərbaycanda internet azaddır. Heç bir senzura, heç bir məhdudiyyət yoxdur. Stan hökuməti Türkiyəyə qarşı daha bir siyasi hərbi gediş edib. Redaktor az xəbər verir ki, Fransa ilə Rafale qırıcı təyyarələrin alınması ilə müqavilədən sonra fransızlara məxsus Charles de Gaulle təyyarə daşıyan gəmisi də Şərq Aralıq dənizinə yola düşüb. Qeyd edək ki, məsələ ilə bağlı Türkiyədən rəsmi açıqlama olmasa da, baş verənlərin iki ölkə arasında gərginliyi daha da artıracağı ehtimal edilir. Makkabil səhiyyə xidməti COVID-19 peyvəndinin ikinci dozasına vurduran insanların virusa yenidən yoluxma ehtimalı ilə bağlı araşdırma aparıb. Redaktora s xəbər verir ki, bununla bağlı məlumat İsrail mediasında yer alıb. Araşdırma nəticəsində məlum olub ki, Pfizer və BioNTech peyvəndlərinin ikinci dozası vurulan 128600 insanın yalnız 0.15%-i virusa yenidən yoluxub. Araştırmanı aparan mütəxəssislərdən biri olan Anat Ekka Zohar aşkomasında virus aşkarlanan 20 nəfərdən heç birinin hərarətinin 38.5 dərəcədən yüksək olmadığını bildirib. Bu isə o deməkdir ki, həmin şəxslərin koronavirusu ağır keçirmə ehtimalı minimuma bərabərdir. İsrail Səhiyyə Nazirliyinin məlumatına görə, ölkədə koronavirus peyvəndinin ilk dozası 2.637.279 nəfərə, ikinci dozası isə 1.189.813 nəfərə

Sosial şəbəkələrdə yayılan məlumatlara görə, Azərbaycanda əsirlikdə olan 62 erməni əskəri azad edilməsə, ermənlər postlarımıza partizan hücumları təşkil edəcəklərini açıqlayıblar. Məsələ ilə bağlı redaktoraza açıqlama verən hərbi ekspert Ramil Məmmədli erməni terroru qruplaşmalarının uzun illərdir terror aktları törətdiklərini bildirib. Erməni qruplarına partizan deməyək, onlar terrorçu qruplaşmalardır və həmin qruplaşmaların terror hadisələrinin dəfələrlə şahidi olmuşuq. Bu baxımdan onların hərəkət satırraqları törətməsi istisna edilmir amma söhbət sırf 62 erməni hərbiçisinə görə azad olunan ərazilərdə terror aktları ediləcəyindən gedirsə, bu məsələyə ölkə başçısı da münasibət bildirib. İlham Əliyev qeyd edib ki, müharibə bitdikdən sonra Azərbaycan ordusuna qarşı istənilən əməliyyat, silahlı müqavimət, terror hadisəsi kimi qiymətləndiriləcək. Bu baxımdan da ermənlərin terror hadisələri törətməsi sadəcə özlərinin əleyhinə işləyəcək. Hərbi ekspert ermənlərin hər hansı terror aktı törətmə şansının az olduğunu bildirib. Ermənlərin Azərbaycan postlarına hücumlar təşkil etmə şansları çox azdır. Çünki Azərbaycan ordusu çox hazırlıqlı və ayaq sayaqdır. Bu sayaqlıq sayəsində istənilən hücumun qarşısı anındaca alınacaq və ən sərt şəkildə cavab veriləcək. Bunu düşmən tərəfləri yaxşı başa düşür. Xəbər verdiyimiz kimi, prezident İlham Əliyevin sərəncamı ilə Ramin Quluzadə Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Naziri vəzifəsindən azad edilib. Oxu24 kommunal dediyi məlumata görə, Ramin Quluzadə prezident administrasiyasının işlər müdürü təyin olunub. Qeyd edək ki, bu təyinata qədər prezidentin işlər müdürü Energetika Naziri Pərviz Şahbazovun atası Oqtay Şahbazov idi. Rəşad Nəbi oğlu Nəbiyev Azərbaycan Respublikasının Naqliyat, Rabitə və Yüksək Texnologiyalar Naziri təyin edilib. BakovəS xəbər verir ki, bununla bağlı prezident İlham Əliyev sərəncam imzalayıb. Qeyd edək ki, Rəşad Nəbi oğlu Nəbiyev bundan əvvəl Azerkosmos Açıq Səndaq Cəmiyyətinin sədri vəzifəsində çalışıb. O, bundan əvvəl 2004-2011-ci illərdə Rabitə və İnformasiya Texnologiyaları Nazirliyinin Maliyyə, Uçot və İqtisadi Təhlil şöbəsinin müdiri vəzifəsində çalışıb. 2002-2004-cü illərdə Azərbaycan Respublikası Mərkəzi Bankının Bazar Əməliyyatları Departamentində, 1997-ci illərdə isə Azərbaycan Respublikası Prezidentinin İcra Aparatında İnformasiya Resursları və Texnologiyaları Mərkəzində və Xarici Əlaqələr Şöbəsində çalışmışdır. Qeyd edək ki, Rəşad Nəbiyev 1994-2000-ci illərdə Azərbaycan Respublikası Prezidenti yanında Dövlət İdarəçiliyi Akademiyasında təhsil alaraq Dövlət və Bələdiyyə İdarətçiliyi ixtisası Bachelor və Master dərəcəsi almış, 2000-ci, 2002-ci illərdə isə Abuşan Şərqi Karolina Universitetində İqtisadiyyat üzrə Master dərəcəsinə yiyənlənib. Daha sonra Rəşad Nəbiyev təhsilini Harvard Universitetinin Kennedy İdarəçilik Məktəbində davam etdirərək 2006-cı ildə Yüksək vəsifəli İcraçı Şəxslər üzrə Dövlət Maliyyə İdarətivəsi proqramını bitirib.